1993-cü il 23 avqust. Füzuli rayonu Ermənistan tərəfindən işğal olundu. Bir il sonra 1994-cü ildə Horadiz əməliyyatı zamanı Füzuli rayonunun bir hissəsi və 21 kəndi düşmən işğalından azad edilir. Lakin bu kəndlər illər boyu bax bu erməni postlarından atəşə tutulurdu. Ta ki 2020-ci il 27 sentyabr tarixinə qədər. Həmin gün tarixi bir haqsızlığa dur deməyin vaxtı çatmışdı. İlk olaraq yolumuzu 30 ildən çox işğal zamanı daşı-daş üstündə qalmamış küçələrdən, məhəllələrdən saldıq. Küçə məhəllə deyirik, amma burada bizi yalnız xarabalıqlar qarşılayır. Bu evlərdə çox arzular yarım qaldı. Düşmən nə qədər azərbaycanlıların Qarabağda izini silməyə çalışsa da bu mümkün olmuyor. Baxın, burada yazır Füzuli bulağı. Bu əraziləri gəzdikdə azərbaycanlılara məxsus çox belə bulaqlar, qədimi hamamlar, ovdanlar tapmaq mümkündür. Əslində, düşmənin etdikləri şərhə belə ehtiyac qoymur. 30 il ərzində onların etdikləri, sadəcə 4 il ərzində isə azərbaycanlıların tikdiyi yeni və müasir binalar. Bu mənim Füzuliyə ilk səfərim deyil, amma bura hər gəlişimizdə gördüklərimiz həm təəccübləndirir, həm də bizi sevindirir. Sevincli olan isə bu ərazilərin hər ötən gün sürətli və müasir formada inkişafıdır. Füzuli yenidən qurulur. Buranın sakinləri indi işə, məktəbə tələsirlər. Çox sevinirik və şadıq ki, biz azad olmuş torpaqlarda belə məktəblərə gedirik. Füzulidə qalıram. Füzuli məktəbi çox qəşəngdir. Biz orada təhsil aldıq. Müəllimlərimiz də çox qəşəngdir. Sağ olsunlar, bizə elm ədəb öyrədilər. İşğaldan azad edilən Füzuli şəhərində 38 tam tikili bina var. Ümumilikdə burada 822 ailə 3000-dən çox sakin məskunlaşıb. Tikilən binalar isə 4, 5, 6 və 7 mərtəbəlidir. Bütün binalar lif və mərkəzləşdirilmiş qazanxana vasitəsilə istiliyi ilə təmin edilib. Yaşayış binaları ilə yanaşı ərazidə park, sosial məişət obyektləri, yeraltı və yerüstü avtodayanacaqlar, istirahət güşələri, uşaq oyun və idman meydançaları istifadəyə verilib. Geriyə qalır bütün füzulilərin bu torpaqlara qayıdıb rahat həyat yaşaması. İşğaldan azad edilmiş ərazilərə köç isə ardıcıl olaraq davam edir. Füzuli şəhərində məskunlaşan ailələrdən biri də Hüseynovlar ailəsidir. Arabayla olsam da, istədiyim yerə gedirəm də, gəlirəm də, şəraitimiz çox gözəldir. İşığımız, suyumuz, qazımız, isti suyumuz, suyuq suyumuz, mağazinlərimiz, uşaqların məktəbi. İndi inşallah baxsa da açılır, baxsası. Bir sözdən, hər şeyin gözəli mən burada görürüm. Və Füzulilərə mənim arzım odur ki, həməşə bu gözəllikdə olsunlar, bu gözəl yerdə olsunlar, bu gözəl anları hər dəqiqə, hər an yadlarından çıxartmasınlar. Müsahibimiz deyir ki, Füzulidən ayrı düşdüyü illərin yerini heç nə doldura bilməyib. O, burada keçirdiyi məktəb illərini, dostlarını, yaxınlarını heç vaxt unutmayıb. İndi isə fərəhlidir, çünki yaşadıqları çətinliklər arxada qalıb. Onlar yenə öz doğma atababa torpaqlarındadılar. Daha vətən həsrəti yoxdur. Füzuli şəhəri həm də inkişaf etməkdə olan Türk dövlətləri mədəni əlaqələrinin bariz nümunəsidir. Belə ki, şəhər ərazisində Özbəkistan tərəfindən tikilmiş məktəblə yanaşı, Qazaxıstan tərəfindən inşa edilmiş Kurmanqazı adına uşaq yaradıcılıq mərkəzdə fəaliyyət göstərir. Məktəbdən çıxan şagirdlər boş zamanlarını, asudə vaxtlarını yaxşı istifadə etmək üçün bu yaradıcılıq mərkəzinə üz tuturlar. Saat 8-in yarısı dururam, məktəbə hazırlaşıram, saat 2-də falan çıxıram, bura gəlirəm. Bir saat elə ərzində dərslərimi yaza bilirəm, 5-ci sinifə. Oradan da elə gəlirəm bura, vaxtımı keçirdirəm. Füzulidə yaşayan və yaradıcılıq məktəbində çalışan müəllimlərdən biri Əkrəm Qurbanovdur. Rəssamlıq dərslərini tədris edən Əkrəm müəllim həm də Hadrutda yerləşən məşhur qayana Azərbaycan bayrağının rənglərinə boyayan rəssamdır. Mən özüm Füzuli rayon Babı kəndində yaşayıram.
Bizim kənddən bura təqribi 65 kilometr məsafədə. Mən həftədə 2 dəfə gəlirəm bura, bu uşaqlarla məşğul olurum burada. Yəni, günümüz çox xoş keçir. Füzulidə gənclərin formalaşmalarında, gələcəkdəki kimliyinin formalaşmalarında bir az da olsa bir əməyimiz varsa, çox xoşbəxt olarıq. Bu mərkəz işğaldan azad edilən ərazilərdə incəsənət təhsilinin başladığı ilk tədris ocağı kimi xüsusi əhəmiyyət daşıyır. Qurmanqazi Adına Uşaq Yaradıcılıq Mərkəzi Qazaxıstan Respublikasının biz Azərbaycan xalqına xüsusilə Füzuli şəhər sakinlərinin övladlarına bir hədiyyəsidir. Burada uşaqlara rəsim dərsi, xor dərsi, xoreoqrafiya, gimnastika, xalçaçılıq dərsləri tədris olunur. Eyni zamanda bizdə xanəndəlik sinfi, qarmon ifası, piano sinfi, tar sinfi də fəaliyyət göstərir. İşğaldan azad olunmuş ərazilərdə açılan hər yeni müəssisə yeni iş yerləri deməkdir. Füzuli sakinlərinin işlə təmin olunması da dövlətimiz tərəfindən əsas hədəflərdən biridir. Füzulidə işləyənlərdən biri də Seyid Əli İsmayılovdur. O həm də vətən müharibəsi iştirakçısıdır. Öz doğma ata-baba yurdumuzda işləmək, öz doğma torpağımızda işləmək, xalqımıza xeyir vermək doğrudan da insana qürur verir. Həm orduda xidmət eləmişəm döyüşlərdə, indi isə Azərişıqda xalqın xidmətindəyəm. Bütün ərazilərimizi işıqlandıraraq, bütün dayaqlarımızı bərpa edirik, xətlərimizi çəkirik, kənd bə kənd gördüyüz, kənd bə kənd işlərimiz gedir. Hər gün yeni bir kənddə, hər gün yeni bir şəhərimizi işıqlandırırıq və evlərimizi bərpa edirik ki, xalqımız köçsün öz ata-baba yurdunda yaşasın. Bugün Füzuli azadlığının 4-cü ilini yaşayır. Erməni vəhşiliklərinin izləri silinir, buralar yenidən qurulur. 30 il ağrı acı içində yaşamış Füzulilər isə indi azad vətən torpağında şaddır, qürurludur. Şübhəsiz ki, bundan sonra Füzulini daha da gözəl gələcək gözləyir. Şəhər günün mübarək, əziz Füzuli.